o kadar ziyan vurmayıblar ki. Bizimkiler burada belbeleyip ziyan vururlar. Gidin yoklayın bakın. İki mertebe, üç mertebe indirin. Kasıyırlar, kalırlar, kalırlar. Özleri de bahane edirler ki. Sel gelecek ulan zorunda. Quba rayon Talabıqışlaq İnzibati Ərazi Dairəsinin sakinləri kənddə olan susuzluqdan şikayətçidirlər. Belə ki, sakinlər Xaroşa kəndinin mərkəzinə toplaşaraq nümayəndəliyin ərazisində fəaliyyət göstərən qum çıngıl karxanalarına etiraz ediblər. Jurnalist Cəmil Məmmədliyə istinadla xəbər verir ki, onların sözlərinə görə kəndin kənarından keçən Vəlvələ çayda fəaliyyət göstərən karxanaların ucubatından kənd susuz qala bilər. Sakinlərin sözlərinə görə Vəlvələ çay 30 metr dərinləşib. Bu da kəndlilərin su ehtiyaclarını ödəməyə ciddi mane olur. Onlar əlavə edir ki, Qubada baş verən yanğınlar zamanı Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə maşınları yanğını söndürməkdə də çətinlik çəkiblər. Ətraflı sakinlərin öz dilindən dinləyək. Bizim çayı zibil gününə qoyublar, neçə dənə kariyer işləyib, dağıdıblar neçə illər, 15 ildir buranı dağıdırlar. İndi sözlədən bir dənə qrup gəlib, bir dənə bilməm adı nəsə, yuxarıda bizim su... Bizim kəndə su gələn yerə, oranı qazmaq istəyir, daşmaq istəyir. Biz ona görə yaşmışıq ki, bula buranı qazısa daşsa, biz qazıya qara yurtlar. Bir hesab etdik, 6000 adam qazıya şeyimizində, çorpaqlar susuz qazıya, az susuz qazıya. Bəs o nə şirkətdir elə? Bilmirəm. Ona görə tələbimiz o gerək dövlətdən, nə bilim, dövlətdən. Onları yaxşılıqla yola sala geçsinlər, işləməsinlər burada. Bəs onlar burada nəyin yer, nə iş görürlər? Karxana açırlar burada, daş taşırlar. Harası özləri ki, Burqadan şirkətdirlər. Baş karxanası. Onlar buradan açdılar onu. Biz ömür bir daha su tıxa bilmiyiz. Onsuz da biz parçalı su içirik. Bir gəlib bizim halımızdan xəbər bilən yoxdur ki, bu xalq neynə dolanır, neynə suyu haradan götürür. Su halis parça gəlir. Biz onu motorlarla vururuz kəndlərimizə, duruntum sonra içirik. Demirik ki, dövlət gəlib bizə versin. Vermir, onsuz da verir. Bizim şikayetimiz odur ki, değmesinler bize. Bu suyumuza da olsa hiç olmasa değmesin. Milli suyumuza da değmesin. Buradan suyu vururuz basenlere, durulduruk içirik çaydan. Bunu da bize çok görürler de. Burada da bizim basenlerimiz var. Onu doldururuz, durulduk oradan vururuz hayata. Böyle görürüz, motor. Ben neye göre 400 manat ona pul vermişim. Buradan su içirem de ve buradan. Tekmen yok, bütün kent, bütün sabit değil. Oradan koşuruz, koyuruz. Burada da basenimiz var. Ne basendi bu? Burada durulduruk, buradan da içmeye vururuz. Nasosla. Ne eləməliyik? Bunu da bize çok görürler. Gelip orada kariyer dağıdıp töküyor, burada su gelmiyor. 10 gün orada işlese besleyik. Yalandan değiller, dövlət tərəfindən gönderirler bizi. Buradan taş gönderdi, asfalt çekmeyi için. Ama cemaati aldadırlar. Eziyete koyurlar. Bizim buradan tərəvəz eləyirik, bağ suluyuruq, su içirik, tərəvəz, zaten hamısı bir qırağa qalır. Su içirik biz buradan. Bu da gəlməyəndən sonra biz burada yaşamayaq. Belə olmazaq. Biz bu ölkənin vətəndaşıyıq. Biz də adam kimi yaşamaq istəyirik. Nə qədər əhali var bu kənddə? Deməli 4 kəndin əhalisi var burada. Deməli burada 4 dənə kənd. 4 dənə kənd sorətdiydi. Hamısı bu çayda burada. Balaca bir axdan su içir. Bir kalacı bir yer. 6 milyar var. 5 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 milyar var. Birinci növbədə içməyə gedib dağa bizdə kanal gedir evlər altısı. Belə görsək orada 50-dən 100-dən artıq bəlkə də motorlar var orada su asılar. Amma həyətdə vurub durulduğu bir şey yoxdur. O su gəlmə də gəlsə ondan sonra heç bir əhəmiyyəti yoxdur. Nəinki ondan sonra söz camaq hamısı susuzluğa vurulacaq. Əhali keçmədə susuzluğa. Sınava gün bizdə meşə yanğını var dedik burada. Bakıdan burdurub pacarını gəlir. Yanğını söndürən. Deməli ki, Bakıdan burdurub gəlib 50 metr yolu keçə bilmədi. Çaya görə 30 metr qazıblar çayı. 50 metr yolu keçib bilmədi ki, pacarı söndürsün. Elə müşah. Biz kənd cəmatı səhəri kimi biz kənd cəmatı səhəri kimi dayanmışıq orada. Yəni ki, ehtiyat edirik ki, bizim yani, keçməsin. O çay niyə elə günə düşür? Səbəbi olmadan bir-bir. Bizim aşağı tərəfdə bir qoyun var. İndi gəlirlər yuxarı. Ki, bizim bəndə çatıl var. Ermənilər oksi çaya o qədər ziyan vurmayıblar ki, bizimkilər burada bəlbələyib ziyan vururlar. Gidin yoxlayın, baxın. İki mərtəbə, üç mərtəbə indirin, qazıyırlar, qalırlar, qalırlar. Özləri də bahane edirlər ki,
sel gelecek ulan dolduracak. Ay bundan sel basmışır bir şey. Gelir 50 ile dolduracak. 100 il lazım diyor. Eğer değmesin kalite. Yine dayanacak 50 ile belki dolar ama fark mesela şimdi burada bir günde suzu alma olmaz. Şimdi biz 50 ile gözeye girene baksa sel gelip çayı dolduracak bir sürü şey. Bizim beğendiğimiz ki hardan su geldi. Ben ümini oraya gelip değilene göre bu kariyer Mirza Kışlağı'da da olurmuş. Bu saat Mirza Kışlağı suzu. Tam su. Söz verirler. Söz verirler. Gelecek ve bize de söz verirler. Ay bela getirecek. İstemirik kardeş. Bu bir söz var. Bir Ezrail uşağı paylaşır. Değil ki bizimkine bağırmasın. Onun payladığını bize bağırmasın. Bunlar dağıdıcı şirket. Altı dağıdır terbiyesiz. Dağıdır pulun yıkarı çıkacak gibi. Hepes basit dolanma. O da devletin adına istifade edilir. Git devlet böyle devlet. Devlet terbiyesi. Devlet inanmıyorum ki. İnanmıyorum ki devlet o boyda razı olsun ki o formada çayır terbiyesi o köke sağsınlar. Devlet cemaati böyle kaldırmıyor. Evet. Devlet o formada icazı vermez ki terbiyesi o güne koysun. Hiç mi? Ehtiyar yok terbiyesi o güne koysun.